Salam, mən Lətuf Kamil. Hazırda İzmit şəhəri Koca Üniversitesinde İqtisadi İnkişaf ve Beynəlxalq İqtisadiyyat üzrə magistr təhsil alıram. Bakalavr təhsilimi Bakı Dövlət Üniversitesinin İqtisadiyyat İxtisası üzrə bitirmişəm. Düzü, əvvəl Türkiyədə magistr təhsil almaq fikrim yox idi. Lakin sonradan dostumun təkidi ilə birlikdə Türkiyədə təhsil almaq qərarına gəldik və biz təhsil şirkətlərinə müraciət etməyə başladıq, informasiya toplamağa başladıq ki, bizim əvvəl ilk məqsədimiz eyni universitetə və ya eyni şəhərə qəbul olmaq idi. Lakin bir çox təhsil şirkətləri bunun mümkün olmadığını bildirdi. Baxmayaraq ki, bizim ortalamamız 86'dan yuxarı idi. Yenə də biz risk edəmək qərarına gəldik və ALES imtihanına getdik Ankara'ya, sonra TES imtihanına getdik və müsbət nəticələr toplandı. Sonra qəbul zamanı gəldi və qəbul zamanı bizim üzləşdiyimiz ən böyük problemlərdən biri başvuru haqqında və başvuru zamanı toplanan sənədlər haqqında heç bir məlumatımızın olmaması idi və təhsil şirkətlərinin internet səhifəsində də bu haqda kifayət qədər məlumat yox idi. Sonra dostum mənə Qasıkom haqqında məlumat verdi, şirkətin ucuz qiymətə başvuru etdiyini dedi və bu mənə əvvəl təbii ki inandırıcı gəlmədi. Sonra Qasa kompaniyla başvuru etmək qərarına gəldim və müsbət nəticə göstərdim. Qasa kompaniya başvuru etməklə yanaşı qəbuldan sonra oturma izni və digər yardımların təmənnası edir. Bir çox tələbənin ağlındakı ən önəmli sual isə Qasa kompaniya bunu niyə təmənnası etməsidir? Şirkətin məqsədi gəlir qazanmaqdan çox Azərbaycanlı tələbələrin xaricdə təhsil imkanlarını bu alana marağını artırmaqdır və bir sıra dövlət qurumları və özəl şirkətlər tərəfindən maliyyələşdirilir. Və son zamanlarda bəzi universitetlərin artıq danışıqlar başlayıb, təhsil magistr, iqtisad magistr üzrə deyil, artıq bakalavr üzrə də xidmətlərin göstərilməsində başlanacaq. Bunun önəmli bir tərəfi isə, yəni magistr, baxmayaraq ki, magistrların çoxu Bakıdadır və başda olan şirkətlər haqqında məlumatları var, amma bakalavrlar təkcə Bakıda deyil, Azərbaycanın digər bölgələrində də var. Onun üçün onların Bakıdakı hansısa bir şirkət haqqında məlumatların olması, internet səhifəsinə girməsi biraz çətin məsələdir. Bu səbəbdən Qasa kompaniyada bu yolda artıq tədbirlərə başlayıb. Qasa kompaniyanın artıq saytında bakalavrlarda Türkiyədə təhsil, bakalavr təhsili almaq imkanını yaxalaya biləcəklər. Digər bir tələbələrin ağlından digər bir sual isə Türkiyədə təhsil imkanının necə olması, yəni təhsilin necə fərqlərinin nə olması, burada yaşamaq mümkündürmü, həyat burada bahadırmı? Türkiyədə həyat demək olar ki, yəni Azərbaycandan kifayət qədər fərqlənmir. Yəni necə ki Azərbaycanda 250-300 manatla normal, hətta yaxşı bir həyat keçirmək olursa, burada da 250-300 manatla normal bir tələbə kimi yaşamaq mümkündür. Təhsil sistemi gəldikdə isə təhsil sistemi Azərbaycanın təhsil sistemindən düzünü desə yaxşıdır. Yəni müəllimlərin tələbələrə yanaşması falan, dərslərin keçirmə şəraiti Azərbaycandan kifayət qədər fərqlənir. Biz hazırda İzmit şəhərindəyik. İzmit şəhəri, yəni mən əvvəl Türkiyəyə gələndə Türkiyədə ortamın fərqli olacağını fikirləşirdim. Yəni həm tələbə dostlarım fərqli olacağını fikirləşirdim. Azərbaycan fərqlənəcəyini fikirləşirdim. Amma yenə İzmit şəhəri çox sakit şəhərdir. Havalarda gördüyünüz kimi qış olmasına baxmayaraq normaldır. Yəni buradan magistr təhsili almaq istəyən tələbələr səslənirəm. İstər Türkiyədə, istər xaricdə olsun, istər başqa bir ölkədə olsun. Əgər siz fikirləşirsinizsə, sizin çətin olacaq, Azərbaycanda öyrəşmişsiniz, başqa ölkədə, başqa şəhərdə bu çətin olacaq, bu heç də elə deyil. Siz başqa ölkədə də təhsil ala bilərsiniz, Türkiyəyə yanaşı. Qasa kompaniya sizə bu haqda, bu barədə yardımlar edə bilər. Biz İzmit şəhərində, yəni İzmit şəhəri mən deyərdim ki, başdan çox da fərqlənmir. Burada hətta insanlar da belə ki Azərbaycanla eynidir. Çünki bizim dilimiz, dinimiz, mənşəyimiz hərçəsində eynidir. Bu baxımdan Türkiyə bizim üçün, yəni mən Azərbaycanda olduğumu fikirləşirəm hətta. Son olaraq Ziyad və mənə, ümumiyyətlə bütün Azərbaycanlı tələbələrə, Türkiyədə təhsil almağa yardım edən bütün şəxslərə və Qasa kompaniyaya öz təşəkkürümü bildirirəm. Və buradan Kocaeli Universitetində təhsil almaq istəyən dostlarıma isə onu demək istəyirəm ki, biz buradayıq və sizə istənilən köməkliyi göstərə bilərik. Sağ olun.